başlayırlar heç nə. Bakıda maşın bazarında kütləvi dava düşüb. Bu barədə görüntülər sosial şəbəkələrdə paylaşılıb. Belə ki, maşın bazarında bir qrup vətəndaşlar arasında kütləvi dava baş verib. Hadisə yaxınlığında olan vətəndaşlar tərəfindən anbaan video çəkilib. Əlbəyaxaya çıxanları digər sakinlər sakitləşdiriblər. Hadisənin səbəbi isə məlum deyil. Vay vay, Bakı bazarında bayaqdan da qırğın dava gedir, əlbəyaxa hamı yığılıb, mühafizə yoxdur ortalıqda.